Əzəd, mən dünən deyə bilməmişdim bunu. Hüseynə bugün diqqət ayırmamışam, Hüseyn küsüb məndən. Hə, nənəsi. Çünki bugün diqqət ayıra bilməmişəm. Dünən mən Əzətə fotonu göstərə bilmədim. Sadəcə adını dedim ki, belə bir adlı qız var. Və bugün ona fotonu göstərəcəm. Əzət, mən dediyim kimi, bu sənin qızında ola bilər. Ola da bilər ki, heç o deyil. Heç o deyil. Çünki, bax, sən deyirsən ki, 39 il, mənim üçün həqiqətən də möcüzədir. 39 il sonra sən heç görmədiyin, qucağına almadığın bir uşağın tapılması çox böyük möcüzədir. Böyük möcüzədir. Amma biz o gün burada deyəndən sonra, sən danışandan sonra bir, nə bilim, yaxşı insan bir foto attı bizə. Dedi Lalə xanım, diqqətlə, qaynar xəttimizə gəlmiş fotoydu, diqqətlə baxın bu fotoya, görün Əzətə bənziyirmi? Mən bənzətdim. Mən bənzətdim. Çünki o qızın taleyi də Əzətin danışdığı qızın taleyinə bənzir. Yəni, uşaq evinə verilmə, sonra götürülmə və s. İndi mən 4 ekspertimizdən də, tamaşaçılardan da soruşacam, bənzədirsinizmi Əzətə deyə? Amma birinci istəyirəm, Əzətin də fikrini alım. Biz o qızın harada necə olduğunu bilmirik, biz bunu maraqlanacaq. Birinci günə kimi sizə cavab deyəcəyik, dəqiq. Amma indi sadəcə istəyirəm ki, Əzət o şəkilə baxsın. Əzət, yanıma gəl zəhmət olmasa. Baxım, görüm, nə görəcəm. Baxım, görüm, nə görəcəm deyir. Və təbii ki, fikrini alacam. Ola bilər ki, sən elə hiss edəcəksən ki, yox, Lalə xanım, bu mənim qızım ola bilməz. Və yaxud da tam əksini deyəcəksən, elə budur deyəcəksən. Monitora baxacaq və mən bu məqamda tamaşaçıdan üzr istəyəcəm. Çünki sadəcə studiyadakı izləyicilərimiz və Əzət görə biləcək. Niyə? Çünki ola bilər ki, heç bu adam deyil. Biz ona görə də verib, hansısa bir ailəyə biz o problemi salmayaq. Yox, o adamdırsa, o zaman birinci gün onu hamı görə biləcək. Və beləliklə, Əzət, diqqətin monitora. Bizə atılan bu fotodakı qızın sənin qızın ola biləcəyi ehtimalı ilə göndəriblər və beləliklə həmən qızın fotosu. Baxaq. Bu. Dali, yox. Yox? Yox. O dəyir. Onun beləcə burnu vardı, fındıq demək. Sizi belə döndərəm, çön izləyicilərimizə dedi. Xeyr dedi, yox. Yox, o deyil. O deyil dedi, çünki onun burnu deyil, fındıq kimi. Fındıq kimi, beləcə burnu var idi. Nəzik qatını qaçda, gözləri, dərində gözləri var idi. O deyil. Yox. O deyil. 13 yaşında deyil. Hər halda anadır hiss edə bilər, amma mən yenə də araşdırım. Araşdıracaq oldu. Çünki həmən adam çox əmin idi ki, o ola bilər. Mən biraz çaşdım qaldım. Amma inanıram da, çünki anadır. İlk andan soyuqqanlıqla yox dedik, tələdi fotonu. Həmin adam da evlatlığa verilir. Həmin adam da evlatlığa verilir. Amma bunlarında bənzərlik var idi. Özlərini mən də bir də verin fotonu. Fotonu verir. Əcət xanım, bənzərlik var. Əcət xanım, bəli. Var deyir. Oxşuyur Pakizana. Əcət xanım. Alının yekəliyi oxşuyur. Gən artlaşdırın da. Aydınlaşdıraram. Amma onun yerini olsam, əgər o çıxsa, heç səni qəbul eləmərəm. Ana kimi hiss eləmədim. Amma hardan hiss eləsini? Hardan hiss eləsini? Heç qucağına alın. Lalə xanım, bu nəzik qaşlar var idi, nəzik. Dəri gözləri çökəkdə idi elə bir. Həcət xanım, siz onu verəndə... Gəl sənə bir söz deyim. İndi qaşları o qədər belə metodu var ki, üsulu qalın. Bax, bu boyda qaşlar edirlər, yapışdırırlar bura. Dəyişə bilər. Ola bilər. Amma mən yenə də sənin hisslərini inanmaq istəyirəm. Çünki sən... Dərhal itələdin. Birinci gün araşdırıb deyəcəm. Bənzədən varmı arada? Bənzədirsiniz. Tamam.